Kapoa Kuchi, Vortanau, Sipu Mato. Elah, elah, sahla, sahla. Sahla, Baqi. Nia, Vietiko, Hansa, Serentai. Alo, dedim fendi. Dedim fendi. Alo. Alo. Bir anda. Kaşar. Telesme Baqi, telesme. Kaşar. Heç birinə xal vermədim bax. Və bəlkə yuxarı vestdən də güləşəsən 75 nəzətdə. Benim çox asandır. Çox asandı idi. Amma sözünüz nə durdu bax. Şaşaq da. Sən verdin. Sən mənə bunu. Tərkən bax. Əmiyə vermişdi söz ki, ona qəşətənə brasok atacaq. Onu da elədi də. Sözünüz sizə durdu. Afərin.